Ağzabədi rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat nəticəsində 9 kilogramdan artıq marixuana qanunsuz dövriyədən çıxarılıb. Dinin mətbuat xidmətinin Bərdə regional qrupundan Bakunyosa bildirilib ki, Ağzabədi rayon polis şöbəsinin əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri tədbir zamanı narkotik vasitə olan marixuananı daşımaqda şübhəli bilinən rayon sakini Etibar Quliyev saxlanılıb. Onun ətrafında davam etdirilən araşdırmalarla narkotiki əldə etdiyi mənbə də müəyyən olunub. Keçirilən növbəti əməliyyat zamanı həmin mənbənin Ağdam rayon sakini Yavər Əbdürrəhimov olduğu aşkar edilib. Yəyin Əbdürrəhimovun yaşadığı ünvana baxış keçirilən zaman 9 kilogram 100 gram qurudulmuş marixuana və həyatyanı sahəsindən 8 ədəd çetana kolu kökündən çıxarılarak götürülüb. Sonra bir nəfərə də bir miqdar. Faktla bağlı Ağcabədi rayon polis şöbəsində cinayət işi başlanılıb, məhkəmənin qərarı ilə Yəy Əbdürrəhimov barəsində həbs qətimkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.